Hacıbala Əbutalıbovun səhhətində problem yarandı, Almaniyaya aparıldı. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı və Başnazirin müavini vəzifələrində çalışmış. Hacıbala Əbutalıbovun səhhətində problem yaranıb. Hacıbala Əbutalıbov səhhətində yaranan problemə görə Almaniyaya aparılıb. Məsələ ilə bağlı Əbutalıbovla əlaqə saxlanılıb və o Almaniyada müalicə olunmaq üçün ölkəni tərk etdiyini təsdiqləyib. Səhhətimlə bağlı Almaniyada müayinələrə gəlmişəm. Şükürlər olsun ki, indi hər şey yaxşıdır. Yaxın günlərdə Bakıya qayıdacağım.